Haberiniz olsun ki Azerbaycan'da turizm reyestri de artık istifadeye verilip bu barede ise hemkarımız Medine Hamidova birbaşa bağlantıda etraflı məlumat verecek. Mədinə uzun müddətdir danışılırdı və nəhayət turizm reyestri istifadəyə verildi. Ətraflı olaraq səndən eşitmək istərdik reyestrin fəaliyyəti barədə. Bir daha hoş gördük sizi Rəhman və Vəfa. Bəli, düz vurğuladınız ki, turizm informasiya sistemi, yəni turizm reyestri artıq bugündən etibarən istifadəyə verilib. Bu barədə Dövlət Turizm Agentliyi ətraflı məlumat verib və verilən məlumatlara görə, açıqlanan məlumatlara əsasən turizm informasiya sistemi artıq turizm sahəsində bir çox məlumatları və turizm sahəsində bir çox istiqaməti özündə vahid şəkildə birləşdirəcək. Ümumiyyətlə, yaradılmasında prioritet nədir və buradan istifadənin üstünlükləri nələr olacaq? Bu aspektlərə diqqət çəkməyə çalışacağıq. Yanımda müsahibim var, Dövlət Turizm Agentliyinin sektor müdiri Günay Bayramova. Günay xanım, hər vaxtınız xeyir olsun. Vahid informasiya sisteminin yaradılmasında əsas prioritet nədir və ümumiyyətlə üstünlüklər nələr olacaq? Təşəkkür edirəm, hər vaxtınız xeyir. İlk olaraq məlumat verim ki, turizm informasiya sistemi turizm sahəsində vahid məlumat sistemidir. Bu nə deməkdir? Yəni, burada turizm sahəsinin müxtəlif istiqamətləri üzrə müxtəlif məlumatların toplanılması, emalı, ötürülməsi, eyni zamanda xidmətlərin göstərilməsi nəzərdə tutulmuşdur. Turizm monitoring sisteminin yaradılmasının əsas məqsədi Azərbaycanda turizm sektorunun rəqabət qabiliyyətliyinin artırılması, xidmət keyfiyyətinin təşviqi, eyni zamanda turizm sənayesi subyektləri barədə ətraflı, hər tərəfi dəqiq və etibarlı məlumat toplanılması, emalı, ötürülməsi, eyni zamanda əlavə olaraq bunu qeyd edeyim, turizm ehtiyatları, turizm resursları barədə də məlumatların toplanılması və bunun turizm sənayesine təqdim olunması ibarətdir. Və turizm monitoring sisteminin tərkibində turizm reyestri fəaliyyət göstərəcəkdir. Turizm reyestrində həm turizm sənayesi subyektləri haqqında müxtəlif istiqamətli məlumatlar təqdim olunacaq, həm də turizm resursları və turizm məhsullarına dair məlumatlar həm biznesə, həm də sistemin digər istifadəçilərinə təqdim olunacaqdır. Günay xanım, ümumiyyətlə vətəndaşların bu sistemdən istifadəsində üstünlüklər nələr olacaq? Yəni, belə deyək, sistem əsasən dövlət biznes və biznes tərəfdaşlıq platformasıdır. Amma əlbəttə ki, bizdə istehlakçı tərəfi də vardır və istehlakçılar da sistemə daxil olaraq açıq məlumatlar istəsində məlumatlara tanış ola bilərlər. Bizim sistem daxilində xüsusi turizm keyfiyyət proqramımız var. Sənaye subyektləri turizm keyfiyyət proqramında iştirak etməklə müxtəlif meyarlar və indikatorlar əsasında qiymətləndirərək müəyyən bir reyting balı toplayırlar. Və bir istehlakçı, tam ki, sistemə daxil olaraq bir hostelin, otelin və ya turizm şirkətinin reyting balı tanış ola, onun xidmətləri haqqında müəyyən bir anlayış formalaşdırıb, həmin xidmətdə istifadə edib etməyə barədə qərar verə bilər. Çox sağ olun ətraflı məlumata görə. Bəli, Rəhman və Vəfa müsahibimlə birlikdə bugün Dövlət Turizm Agentliyinin istifadəyə verdiyi turizm informasiya sistemi barədə ətraflı məlumatı diqqətinizə çatdırmağa çalışdım. Hələ ki, ötürəcəyimiz informasiyalar bunlar dan ibarət idi. Söz yenidən xəbər mərkəzimizdədir. Təşəkkürlər Mədinə. Minnətdarıq əməkdaşımız Mədinə bizə məhz turizm reyestri ilə bağlı ətraflı məlumatları çatdırdı.